Salam əleyküm. Bura Masazır, Yoncalıq deyilən ərazidir. 6 nömrəli məktəbə yaxın Ülvi Bünyadzadə. Demək olar ki, 3 aya yaxındır ki, 3 ay da olar demək olar. Bizim kanalizasiya sistemimiz yoxdur. Burada demək olar bu həyətin gəlsi, bir də ondan sonra o qırmızı evin böyür tərəfində yaşayan şəxs kanalizasiyanı buradan keçməyə icazə vermir. O yandakı olan şəxs götürüb bütün tağ adında bir şəxsdir, kanalizasiyanın turbalarını qırıq-qırıq eləyib töküb bura. Və harada müraciət eləyirik, heç kəs də baxmır. Nə su idarəsi, nə heç bir də demək olar ki, idarələr bizə köməklik eləmir, baxmır. Hey gedirik, deyirlər, hə, gələrik, baxarıq. Bizə də əgər imkan olsa, məsəl üçün, burdan, biz bu istiqamətdən bu yola kanalizasiya sistemi çıxartmaq imkanı olar. Su idarəsinə də getmişik, deyirlər ki, pulunuz var turbaları almağa. Əgər biz pul verib turba alacaqsa sizə niyə müraciət edirik? Ona görə bütün xəbər portallarından xahiş edirəm, bizim bu məsələyə köməklik göstərsinlər. Bir də ki, bizim bu evləri, Əzizov Niyamətdin adında bir şəxsdir, tikibdir, satıb maklerdir. Bizi çox pis, acınacaqlı vəziyyətdə qoyubdur. Demək olar ki, burada 6 ev, 6 evin heç birinin kanalizasiyası yoxdur. Xahiş eləyirik, bizi bu çirkabdan, bu mundarçılıqdan bizi bəlkə xilas eləyən tapıla. Mən bunu çəkirəm ki, siz də bunu görəsiniz ki, bizim yaşayışımız nə vəziyyətdədir. 3 aydır kanalizasiyamız bura axırdı. İndi də bu evin yəsi gəlib buralara blomb qoyub, ağzım bağlayıb. Bir kanalizasiyada oradadır, onu da ağzını bağlayıb. Bizim kanalizasiya heç yana axmır. Biz vedrədə belə pis çıxmasın vedriyə tutub, bu 6 qonşu 1, 2, 3, 4, 2 qonşu da o tərəfdə. 6 qonşunun kanalizasiyası demək olar ki, yoxdur, biabırçı vəziyyətdədir. Bir gün sabah dərs başlayır, bütün ailələrdə pərən-pərən olub, heç kəs məktəb başlayır deyə gələ bilmirlər. Bir də burada 2 qonşu, 1-2 qonşu, 6 qonşu. İstəsələr, bu yola çıxarda bilərlər, baş qoşmurlar. Mən elə başa düşürəm ki, fikirləşirlər ki, pul verək, ya neynəyək. Xahiş edirəm, buna görə bir ölçü götürülsün. Adiyyatı qurumlar bu işə ciddi yanaşsın. Çox acınacaqlı vəziyyətdəyik, çox çirkabın içində üzürük demək olar. Çəkdiyimi gördünüz, bütün bir vaxtlar qazılan quyuya, indi də su axıda bilmirik, çox pis vəziyyətdə qalmışıq demək olar ki. Xahiş eləyirəm, bizə köməklik göstərin.